Azərbaycanda fəaliyyət göstərən məktəblərdə bilik günü qeyd edilməyəcək. Artıq bu barədə məktəb rəhbərlərinə məlumat verilib. Buna səbəb Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan-Ermənistan dövlət sərhədi istiqamətində geniş miqyaslı təxribat törətməsidir. Belə ki, bilik günü ilə bağlı təhsil ocaqlarında tədbir zamanı dövlətimiz səsləndiriləcək, şəhidlərimizin ruhu yad ediləcək. Eyni zamanda xüsusi bəzəklərdən və musiqidən istifadə olunmayacaq. Qeyd edək ki, sentyabrın 12-si gecə və 13-ü səhər saatlarında Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Müdafiə Nazirliyindən verilən məlumata görə geniş miqyaslı təxribatın qarşısı alınarkən Azərbaycan ordusundan 42, dövlət sərhəd xidmətindən isə 8 hərbi qulluqçu olmaqla ümumilikdə silahlı qüvvələrin 50 hərbi qulluqçusu şəhid olub.